Dəyəndə İmam Sadiq əleyhissəlamın yanına dedi: "Mən tövbə eləmək istəyirəm." İmam nə cavab verdi? "Sən elə-belə deyirsən, yoxsa doğrudan tövbə eləmək istəyirsən?" Mən sənə başa düşdüm. Gör nə qədər imamlara yaxınlaşıb gəliblər deyiblər, biz islah olmaq istəyirik. Boş-boş danışıblar. İmam o söznə vasal. "Doğrudan gəlmisən qapıma yoxsa belə hələ o birlərlə kimsənə danışırsan?" Dedi: "Yox, yox, yox, yox. Doğrudan gəlmişəm demək ki, islah olmaq istəyirəm. Tövbə eləmək istəyirəm." Dedi: "Onda dediklərimi eləyəcəsən." Dedi, Dədə lonçun gəlmiş dedi əgər dediyimi dinəsən and olsun Allah ki zaminən cənnətəvə and olsun Allah zaminən cənnətəvə həmin sözü sizə deyirik imamın adından bizə də deyilir and olsun Allah bu nə elyəy zamindir imam sadiq cənnətimizə dedi nə deyim cümlə bitən uxuq ruç memə anta fihi bu haldan bara bu haldan hal hal çıx